İlham Əliyev seçicilərin 92,5% səsini qazanaraq prezident seçkilərinin qalibi oldu. Mərkəzi Seçki Komissiyası ilkin yekun nəticələri açıqladı. İspanyada fermerlər yolları bağladı. Gürcüstanda torpaq sürüşməsi insan ölümüyle nəticələndi. Salam, hər vaxtınız xeyir. ETV Xəbərə baxırsa studiyada Nərmin Salmanovadır. İlham Əliyev seçicilərin 92,5%-ni səsini qazanaraq prezident seçkilərinin qalibi olub. Bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov növbədənkənar prezident seçkilərinin ilkin yekun nəticələri ilə bağlı mətbuat konfransında məlumat verib. Mövcud olan 6537 seçki məntəqəsinin 6102-sindən, yəni 93,35%-ndən nəticələr Mərkəzi Seçki Komissiyasına daxil olmuşdur. Daxil olan bu protokollar üzrə etibarla hesab edilmiş səslərin sayı 4.651.473-ə bərabərdir və bu etibarlı səslər namizədlər arasında aşağıdakı kimi bölünmüşdür. Lider namizəd olan Əliyev İlham Heydəroğlu bu səslərin 4.281.625-i, yəni 92,5%-ni toplamışdı. Əliyev Fuad Ağasıoğlu 24.799, yəni 0,53%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 81.799, yəni 1,76%. Mustafayev Elşad Nəbioğlu 31.033, yəni 0,67%. Mustafa Fazil Qəzənfəroğlu 92.980, yəni 2%. Nurullayev Razi Qulaməlioğlu 37.386, yəni 0,80%. Oruc Zahid Məhərrəmoğlu 101.851, yəni 2,19% səs toplamışlar. Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının baş katibi Kubanıçbek Ömrallıyevı qəbul edib. Seçkilərdə inamlı qələbəsi münasibəti ilə Prezident İlham Əliyevə Türk Dövlətləri Təşkilatı adından təbriklərini çatdıran Kubanıçbek Ömrallıyev təşkilatın geniş müşahidə missiyası ilə bu seçkiləri müşahidə etdiklərini, Azərbaycanın müxtəlif bölgələrində, o cümlədən Şuşada, Xankəndidə və azad edilmiş digər ərazilərdə olduqlarını vurğulayıblar. Qonaq seçkilərin çox mükəmməl və peşəkarlıqla təşkil olunduğunu qeyd edib. Türk Dövlətləri Təşkilatının baş katibi Şanlı Qarabağ zəfəri və ölkəmizin ərazi bütövlüyünün tam təmin olunması ilə əlaqədar Azərbaycan xalqını bu seçkilərdə xüsusi əhval-ruhiyyə ilə seçki hüquqlarına istifadə etdiklərini deyib. Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının müşahidə missiyasının bütün üzvlərinə seçkiləri müşahidə etdiklərinə görə minnətdarlığını bildirib. Prezident İlham Əliyev Türk Dövlətləri Parlament Assambleyasının baş katibi Mehmet Süreyya Eri və Türkba Beynəlxalq Seçki Müşahidə Missiyasının rəhbəri Osman Mestini qəbul edib. Müşahidə missiyasının üzvləri prezident seçkilərində inamlı qələbə münasibəti ilə dövlət başçısını təbrik ediblər. Onlar həm Şuşada, həm də Xankəndidə səs vermə prosesini müşahidə etdiklərini məmnunluqla bildiriblər və bunu tarixi məqam kimi qiymətləndiriblər. Prezident İlham Əliyev bu seçkilərin tarixi hadisə olduğunu deyərək ailə üzvləri ilə birlikdə Xankəndi şəhərində təşkil olunmuş səs vermə prosesində iştirak etdiyini xüsusi vurğulayıb. Prezident İlham Əliyev Azərbaycan-Türkiyə parlamentlər arası dostluq qrupunun rəhbəri Şamil Ayrımın başçılığı etdi ki, Türkiyə Böyük Millət Məclisinin üzvlərindən ibarət nümayəndə heyətini qəbul edib. Şamil Ayrım nümayəndə heyəti adından dövlətimizin başçısını prezident seçkilərində inamlı qələbəsi münasibəti ilə təbrik edib. O, Prezident İlham Əliyevin və ailə üzvlərinin Xankəndidə səs vermələrini böyük əhəmiyyət daşıdığını bildirib. Dövlət başçısı da Xankəndidə səs vermənin böyük siyasi və rəmzi mənasının olduğunu qeyd edib. Görüşdə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinə qarşı ədalətsizlik vurğulanıb. Türkiyə parlamentində də bununla əlaqədar müvafiq bəyanatların qəbul olunacağı bildirilib. Prezident İlham Əliyev Müstəqil Dövlətlər Birliyinin baş katibi Sergey Lebedevi qəbul edib. Sergey Lebedev Prezident İlham Əliyevə seçkilərdə inamlı qələbə münasibəti ilə təbriklərini çatdırıb. Müstəqil Dövlətlər Birliyinin baş katibi işğaldan azad olmuş ərazilərdə aparılan bərpa və quruculuq işlərini, keçmiş məcburi köçkünlərin öz evlərinə qayıtmasını və həmin ərazilərdə seçki hüquqlarından istifadə etdiklərini vurğulayıb. Dövlət başçısı seçkilərin ilk dəfə Azərbaycanın suverenliyi və ərazi bütövlüyü təmin olunmuş şəkildə ölkəmizin bütün ərazisində, o cümlədən Xankəndidə, Şuşada və digər rayonlarda keçirildiyini qeyd edərək, bunun Azərbaycan xalqı üçün xüsusi tarixi əhəmiyyət daşıdığını bildirib.
Rusiya Prezidenti Vladimir Putin Prezident İlham Əliyevə zəng edib. Vladimir Putin İlham Əliyevə prezident seçkilərində qələbəsi münasibətilə təbriklərini çatdırıb. Ona Azərbaycanın inkişafı və xalqımızın firavanlığı naminə prezidentlik fəaliyyətində uğurlar arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə Vladimir Putinə minnətdarlığını ifadə edib. Dövlət başçıları müttəfiqlik və strateji tərəfdaşlıq əlaqələrimizin müxtəlif sahələrdə bundan sonra da inkişaf edəcəyinə əminliklərini bildirib, əməkdaşlığın perspektivləri ilə bağlı məsələləri müzakirə ediblər. Qazaxıstan Prezidenti Qasım-Jomart Tokayev Prezident İlham Əliyevə zəng edib. Qazaxıstanın dövlət başçısı İlham Əliyevə prezident seçkilərində inamlı qələbəsi münasibətilə təbrik edib. Ona ölkəmizin hər tərəfi inkişafı və tərəqqisi naminə fəaliyyətində uğurlar arzulayıb. Qasım-Jomart Tokayev dövlətimizin başçısının rəhbərliyi ilə Azərbaycanın bütün sahələrdə böyük uğurlar qazanması və ölkəmizin beynəlxalq mövqelərinin daha da möhkəmlənməsinin önəmini qeyd edib. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Tacikistan Prezidenti Emomali Rahmon Prezident İlham Əliyevə zəng edib. Emomali Rahmon İlham Əliyevə prezident seçkilərində inamlı qələbə qazanması münasibətilə təbrik edib. Ona ölkəmizin inkişafı və xalqımızın rifahı naminə fəaliyyətində uğurlar arzulayıb. Tacikistan dövlətinin başçısı Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin son illər bütün sahələrdə böyük nailiyyətlər qazanmasının və Azərbaycanın dünyada nüfuzunun daha da artmasının əhəmiyyətini vurğulayıb. Dövlət başçısı göstərilən diqqətə və təbrikə günə minnətdarlığını ifadə edib. Azərbaycandakı prezident seçkilərinin əsas fərqliliyi həm də odur ki, seçkilər Azərbaycanın bütün ərazisini əhatə etdi. Bu sözləri Ukraynadan olan müşahidəçi, Ukrayna Ali Radasının deputatı Valeri Kalyuk deyib. Seçkilərdə iştirak edən hər bir Azərbaycan vətəndaşı Qarabağda əldə olunan qələbənin bir hissəsi olub və ərazi bütövlüyünün bərpa edilməsində iştirak etmişdi. İşğaldan azad olunan ərazilərdə prezident seçkilərinin keçirilməsi bizim üçün, Ukrayna hökuməti üçün də bir təcrübədir. Biz bunu Ukraynanın işğaldan azad olunacaq ərazilərində, Donbasda və Kırımda bu cür seçkilərin keçirilməsi təcrübəsini qazandıq və bütün Azərbaycanı ölkə liderinin seçilməsi ilə bağlı təbrik edirik. Tezliklə ölkəyə çiçəklənmə arzu edirik. Dünən axşam gözəl Bakını gəzmək fürsətimiz oldu və biz əhalinin seçkilərdəki qələbə sevincinin şahidi olduq və gördük ki, sizin gücünüz birliyinizdədir. Sevinirik ki, biz də bayramın bir hissəsi olmuşuq. Seçkilər tam şəffaf keçirildi. Məntəqələrdə hər kəsə səs vermək üçün rahat şərait yaradılmışdı. Bu sözləri Türkiyə parlamentinin nümayəndə heyətinin rəhbəri Şamil Ayrım Azərbaycanda keçirilən növbədən kənar prezident seçkiləri ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. Tabii bu seçimin farklı bir özelliği vardı. İlk defa Azerbaycan toprak bütünlüğünü tamamlamış, azat etmiş bir şekilde seçime gitti. Ve Azerbaycan vatandaşları da yıllardır özlemini çektikleri, bu durumda Muzaffer Komutan, Ali Başkomutan İlham Aliyev doğrultusunda oylarını kullanarak büyük bir ekseriyetle seçime katılanların %92.5'i gibi bir yüksek oyla tekrar cumhurbaşkanlarını bir 7 yıl daha ülkeyi yönetmesini, ülkedeki bundan sonra yapılacak son derece önemli işlerle ilgili önünü açtı. Biz bunu çok önemsiyoruz. Gelecek dönemde neler yapılacak, neler yapılması lazım? Biliyorsunuz ki Azerbaycan'ın 44 günlük vatan savaşı, arkasından 24 saatlik anti terör operasyonlarıyla Azerbaycan toprak bütünlüğünü sağladı. Ancak barış anlaşması için maalesef batılı güçlerin de bir takım kışkırtlamalarıyla bir türlü istenilen sürece erişilemedi. Şimdi geldiğimiz noktada en önemli konu biliyorsunuz barış süreci. Seçimlerden hemen evvel bir takım uluslararası kuruluşların daha seçim olmamış bir takım raporlar yayınlayarak Azerbaycan'ın bu seçimlerinin demokratik olmadığını, uluslararası kurallara uymadığını
açıklayan bir takım demeçler, bir takım raporları gördük. Biz Türkiye heyeti olarak bunların hepsini reddediyoruz. Kabul etmemiz mümkün değil. Azad edilmiş ərazilərdə seçkilərin keçirilməsi tarixi hadisədir. Bu, həm Azərbaycan, həm də Türkiyə üçün əlamətdar hadisədir. Bunu Türkbay Müşahidə Missiyasının rəhbəri Osman Mestin Azərbaycanda keçirilən növbədənkənar prezident seçkilərində aparılan monitoringin yekunlarına dair briefingdə deyib. O, seçki prosesinin beynəlxalq hüquqa, qanuna uyğun həyata keçirildiyini qeyd edib. Misyonumuz seçim sürecinin iyi organize edildiğini ve seçimlerin düzenlenmesi için nitelikli bir çalışma yapıldığını gözlemlemiştir. Engelli seçmenlerin katılımını kolaylaştırmaya ve seçim haklarını güvence altına almaya yönelik örnek olarak da görme engelliler için Braille alfabesi kalıpları, fiziksel engelli seçmenler için rampalarla oy kullanma merkezlerinin donatılması, destek alarak oy verme ve seçim gününde oylarını kullanamayan seçmenler için mobil oy sandıkları da dahil olmak üzere alınan tedbirler takdir edilmektedir. Azerbaycan'da gerçekleştirilen seçimlerin uluslararası gözlemi için tüm hukuki ve maddi teknik zemin hazırlanmıştır. Gözlemciler uluslararası anlaşmalarda belirtilen objektiflik, adaletlik, adalet, şeffaflık ve tarafsızlık ilkelerine riayet etmiştir. Sayın basın mensupları, Türkpa Uluslararası Seçim Gözlem Misyonu olarak 7 Şubat 2024 tarihinde düzenlenen Azerbaycan Cumhuriyeti erken Cumhurbaşkanı seçimi uluslararası demokratik standartlara, ulusal mevzuata ve evrensel hukuka uygun olarak gerçekleştirdiği sonucuna vardık. Azerbaycan makamlarına bizlere göstermiş oldukları misafirperverlik ve çalışmalarımızı etkin bir şekilde yürütebilmemiz için sağlamış oldukları ortam nedeniyle teşekkürlerimizi heyetim adına sunuyorum. Seçim sonucunun Azerbaycan halkı, devleti, Türk dünyası ve tüm insanlık için hayırlı uğurlu olmasını diliyorum. Müşahidə prosesi göstərdi ki, hökumət bu mühüm siyasi tədbirin təşkilini hər tərəfli hazırlaşıb. Bunu Tacikistanın seçkilər və referendumlar üzrə Mərkəzi Komissiyasının rəhbəri Baxtiyar Xudayirzoda keçirdiyi mətbuat konfransında deyib. Qırğızistan Mərkəzi Seçki Komissiyasının sədri müavini Tınçıtıq Şaynazarov da növbədənkənar prezident seçkilərinin müşahidəsi zamanı heç bir qanun pozuntusu qeydə alınmadığını vurğulayıb. Müşahidə prosesində heç bir qanun pozuntusu ilə rastlaşmadıq. Mərkəzi Seçki Komissiyasının, eləcə də kütləvi informasiya vasitələrinin təşkilatı işi seçici fəallığına öz tövbəsini verib. Hesab edirik ki, növbədən kənar seçkilər Azərbaycan Respublikasının konstitusiyasına və seçki məcəlləsinə uyğun keçirilib. Müşahidələrimiz zamanı seçki prosesi ilə bağlı heç bir şikayətin olmamasının şahidi olduq. İstənilən ölkə Azərbaycanın seçiminə hörmət etməlidir. Bu seçkilərə ən yaxşı qiymətləndirməni Müstəqil Dövlətlər Birliyi missiyası verib. Müşahidə missiyasında üzv ölkələrdən 160 nümayəndə iştirak edib. Missiyaya məlum səbəblərə görə Ermənistan, Ukrayna və Moldova nümayəndələri daxil edilməyib. Bunun Müstəqil Dövlətlər Birliyinin baş katibi Sergey Lebedev Azərbaycanda keçirilən növbədənkənar prezident seçkilərində aparılan monitorinqin yekunlarına dair briefingdə deyib. O, seçki zamanı müşahidələri ilə bağlı fikirlərini bölüşüb. Seçici aktivliyi var idi. Səs vermək üçün növbələr yaranmışdı. Təşkilatçılar tərəfindən bütün proses səriştəli təşkil edilmişdi. Biz seçkilərin yaxşı səviyyədə keçirildiyini müşahidə etdik. Seçkilər yüksək səviyyədə təşkil edilmişdi. Daha bir müşahidəm ondan ibarətdir ki, insanlar seçkiyə çox həvəsli idi. Seçkilərdə iştirak edən hər bir namizəd daha əvvəl prezident seçkilərində iştirak edən səriştəli insanlar idi. Adi insanlar prezidentliyə namizədliyini verməmişdi. Azərbaycanda keçirilən bu seçkilərin rəqabətə davamlılığı təqdirə layiqdir. Bütün namizədlərə öz proqramları, öz qeydləri ilə təşviqat aparmaq üçün imkanlar verilmişdi. Pakistan həm regionda, həm də dünyada demokratik dəyərlərin inkişafına səy göstərir. Bunu İslam Əməkdaşlıq Təşkilatı Parlament Asambleyasının heyət rəhbəri Salma Koveriya Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərində aparılan monitorinqin yekunlarına dair briefingdə deyib. Həqiqətən vurğulamaq istəyirəm ki, seçki prosesi Azərbaycanda çox şəffaf keçib. Seçici fəallıq olub. İnsanlar göstərdi ki, onlar demokratiyanı dəstəkləyir, inam və etibar edirlər.
Azərbaycanlı seçicilər azad şəkildə öz seçimini etdi. Bir daha Azərbaycan xalqına təbriklərimi çatdırıram ki, onlar uğurlu şəkildə seçkini keçirə bildilər. Hesab edirəm ki, Azərbaycanda keçirilmiş prezident seçkiləri ölkənin daha da inkişafına öz töhfəsini verəcək. Pakistan olaraq biz başqa sahələrdə də əməkdaşlıq məsələlərini nəzərdən keçirməyi düşünürük. Ümid edirəm ki, bu əməkdaşlığı daha da genişləndirməklə bizim ölkəmiz regiondakı sülh və əminamanlığa öz töhfəsini verə bilər. Davam edirik. Antiterror tədbirləri nəticəsində həyata keçirilən əməliyyatın yeni döyüş kadrları yayılıb. Həmin kadrları şərhsiz təqdim edirik. İrəliyə ancaq irəli dayanma. Siz tərəfdən baxanda biz oranı sağıyıq, hə? Açıl səhv şəkilli. Açıl, hə? Ey, yad! Çıx, at, təslim ol. Təslim ol, hə? At silahı. At silahı. Artıq mən atır. Mənə dara at. F1 at. Sakin. Sakin dur, ben 5 de bilmirəm. Çıxır əlaqə var. Çıxdı. İçin Şamxal, eşdirsən mən Şamxal. Tez mənə dəstəyə gəl, tez mənə dəstəyə gəl. Tez ol, ne deyin? Tez. Girin, arxa tərəfdən girin. Qabaq tərəf bizdədir. Arxadan girin posta. Bizə atmayın deyin heçsin. Səncər heçsin atmayın. Səncər bizdədir. Səncər bizdədir. Səncərə heçsin atma. İki dənə ağır sanitar içi. İki ağır sanitar. Hələ ki bildiyim budur. Bəli. Səncərdə müqamət güclüdür. Digər qruplar mənə cavab vermir. Denən girsinlər, amma səngərə sınatmasınlar. Biz səngərdə ilişib qalmışıq səngərdə. Ay, orada qalaqda adam vardı odun üstündə. İşğaldan azad olunan Xocalı rayonunda kütləvi məzarlıq aşkar edilib. Məzarlıqda azı 8 insan qalığı var. Qalıqların Xocalı faciəsi zamanı qətlə yetirilən sakinlərə məxsus olması ehtimal edilir. Qeyd edək ki, indi də ki, işğaldan azad olunan ərazilərdə daha 7 kütləvi məzarlıq aşkar olunub. Təfərrüatlar Rəqsanə Qasımzadənin reportajında. Xocalı rayonunun Əskəran qəsəbəsində, daha dəqiqisi Əskəran qalasının ətrafında kütləvi məzarlıq aşkar olunub. Mütəxəssislərin rəyinə görə ilkin ehtimaldan burada azı 8 şəxsin qalıqları var ki, araşdırmalar nəticəsində bu rəqəmin artacağı istisna olunmur. Aşkarlanan insan qalıqlarının eyniləşdirilməsi məqsədi ilə qalıqlar radiyatı laboratoriyalara təhvil veriləcək və kimliyi müəyyən olunacaq. Mütəxəssislər deyirlər ki, bu 1992-ci ilin fevralında Xocalı sakinlərinin başına gətirilmiş faciənin daha bir carçısı və sübutudur. 92-ci ilin fevral ayında dinc Xocalı sakinlərinin qətlində iştirakçı olmasını etiraf edən Beqlaryan Rəşid Aramaisi, barəsində istintaq olunan cinayət işi çərçivəsində ifadələrinin yerində yoxlanılması məqsədi ilə istintaq hərəkətləri zamanı Xocalıdan Ağdam istiqamətində hərəkət edən dinc əhalinin Əskəran qalası yaxınlığında pusquya salınaraq qətli yetirilməsi və meyitlərinin həmin ərazidə
həmən qalanın yaxınlığında bastırılması barədə məlumat vermişdir. Bundan sonra Dövlət Komissiyası tərəfindən ötən ilin oktyabr-noyabr aylarında ərazidə qazıntı axtarış işlərinə başlanılıb. Lakin əlverişsiz hava şəraiti ilə əlaqədar proses dayandırılaraq bu ilin fevral ayından davam etdirilib. Nəticədə Xocalı sakinlərinə aid olması ehtimal edilən bu kütləvi məzarlıq aşkar olunub. Qeyd edək ki, bununla yanaşı işğaldan azad olunan ərazilərdə 8 kütləvi məzarlıq aşkar olunub. Rəqsanə Qasımzadə, Ləman Abbaslı, Rüfət Əliyev, Atababa Vəliyev, ITV Xəbər. ETV Xəbərə baxırsınız. Avropa 2 ildir Rusiya-Ukrayna müharibəsi ilə çalxalanır. Susmayan silahlar, yarımçıq qalan talelər, dağılan şəhərlər. Ukraynalı hərbçilərin döyüş qabiliyyəti artırılır. Amerika Birləşmiş Ştatları Konqresi isə növbəti dəfə Ukraynaya yardıma mane olub. Rusiya sutka ərzində Ukraynaya müxtəlif istiqamətlərdə raket və dron hücumları həyata keçirib. Bir neçə şəhərdə hava həyəcanı siqnalı verilib. Ukrayna Hərbi Hava Qüvvələrindən verilən məlumatda hücumların qarşısını tam almağın mümkün olmadığı bildirilir. Ölkənin Cənub Komandanlığı Kiyev, Odessa, Nikolayev və Vinitsa vilayətlərinə endirilən zərbələr nəticəsində mülki infrastruktura ciddi ziyan dəydiyini açıqlayıb. Cəbhənin bütün istiqamətlərində isə mövqe döyüşləri davam edir. Bahmutda döyüşən əsgərlər qeyd edirlər ki, hazırda Rusiya Silahlı Qüvvələrinə müqavimət göstərmək daha asandır. Əvvəl Wagnerlə vuruşurduqsa, indi Rusiya ordusu ilə döyüşürük. Qeyri peşəkarlarla isə döyüşmək daha asandır. Bununla belə onlar hələ də təzyiq göstərməyə çalışırlar. Canlı qüvvəyə dəstək göndərirlər, ancaq nəticə yoxdur. Eyni zamanda Ukrayna hücum briqadalarının təlimləri də davam etdirilir. Hərbiçilərə silahla düzgün davranış, çevik reaksiya və məntiqi təhlil kimi müxtəlif aspektlərdə məşqlər keçirilir. Təlimin əsas məqsədi hərbiçilərin əraziyə istiqamətləndirilməsi, onların döyüş və tibbi hazırlıq səviyyəsinin yüksəldilməsidir. Amerika Birləşmiş Ştatları Senatı Ukraynaya hərbi yardımın maliyyələşdirilməsi ilə bağlı qanun layihəsinin səs verməyə çıxarılmasına mane olub. Birləşmiş Ştatlar Konqresinin Senatında keçirilən prosessual səs vermə zamanı Ukrayna, İsrail və Tayvana yardım ayrılmasını nəzərdə tutan qanun layihəsi lazımi səs toplaya bilməyib. Sənəddə bu ölkələrə ümumilikdə 106 milyard dollar məbləğində əlavə maliyyə vəsaitinin ayrılması nəzərdə tutulur. Həmin məbləğin 61 milyard dolları Ukraynaya yardıma yönəldilməli idi. İsrailin başnaziri Benyamin Netanyahu Həmasın tələblərini dəlilik adlandırıb. Onun sözlərinə görə girovları azad etməyin ən yaxşı yolu hərbi təzyiqdir. Hökumət başçısı həmçinin bildirib ki, ordu Qəza zolağının cənubunda Misirlə sərhəddə yerləşən Rəfah şəhərində əməliyyatı genişləndirmək barədə əmr alıb. Biz tam qələbəyə doğru gedirik. Qələbə bizim əlimizdədir. Bu illərin və ya 10 illərin deyil, ayların məsələsidir deyə Netanyahu əlavə edib. Avropanın kənd təsərrüfatı sektorundakı böhrana etiraz edən İspanyalı fermerlər artıq ikinci gündür traktorlarla ölkə boyu yolları bağlayıblar. Təhlükəsizlik qüvvələri 12 aksiya iştirakçısını saxlayıb. Onlardan 6-sı Granada, biri Leon əyalətlərində, digəri isə Navarrada həbs edilib. Etirazlarla bağlı 733 inzibati işin başlandığı bildirilir. Həmkarlar İttifaqı aksiyaları yaxın bir neçə gün davam etdirməyə çağırıb. Parlamentdə çıxış edən başnazir Pedro Sanchez fermerlərə kömək ediləcəyini, onların tələblərinin Avropa İttifaqı səviyyəsində müzakirə çıxarılacağını vəd edib. Gürcüstanın Nergeyeti kəndində torpaq sürüşməsi baş verib. Nəticədə 9 nəfər həyatını itirib. Təbii fəlakətə güclü yağış səbəb olub. Torpaq sürüşməsi zamanı tamamilə dağılan 4 evdə 10 nəfərin olduğu bildirilir. Sakinlərdən biri xilas olunub, bir nəfərin isə axtarışı davam etdirilir. Axtarış xilas etmə işlərinə 200-dən çox xilas edici və xüsusi texnika cəlb edilib. İslandiyanın cənub-qərbindəki Reykjanes yarımadasında yenidən vulkan püskürüb. Çatlardan püskürən lava 3 kilometr hündürlüyə çatıb. Qərb istiqamətində hərəkət edən lava axını son püskürmə nəticəsində ziyan dəymiş Grindavik şəhərində təhlükə yaratmır. Ölkədə yüksək təhlükə səviyyəsi elan olunub.
Rusiyanın paytaxtı Moskva Olga siklonu ilə üzləşib. Görüntüləri şərhsiz təqdim edirik. Ekvadorun Konstitusiya Məhkəməsi ölkədə evtanaziyanın qanunləşdirilməsinə səs verib. Qərar 3 ildir sklerozdan əziyyət çəkən 42 yaşlı Paula Roldanın iddiasına baxıldıqdan sonra verilib. Bu müddət ərzində Roldan süni tənəffüs aparatına qoşuludur. Ölkənin Səhiyyə Nazirliyinə 2 ay ərzində evtanaziya ilə bağlı qaydaların hazırlanması tapşırılıb. Qeyd edək ki, Ekvadorda indiyədək bu proseduru həyata keçirən həkimləri 10 ildən 13 ilədək həbs cəzası gözləyirdi. İTV xəbərə baxırsınız, Astarada az yaşlı qız ucadan ölüb. Hadisə rayonun Maşxan kəndində baş verib. 6 yaşlı Yusif Əliyev 4 gün əvvəl yaxınları tərəfindən qızdırma əlamətləri ilə xəstəxanaya aparılıb. Müalicə təyin edilən az yaşlı evə buraxılıb. Dünənsə yaşadığı evdə hərarəti yüksələn Yusif vəfat edib. Faktla bağlı Astara rayon prokurorluğunda araşdırma aparılır. Bərdə rayon məhkəməsinin hakimi Elisun Məmmədov cinayət məsuliyyətinə cəlb edilib. Hakim icraatda olan mülki işdə tərəflərin birindən rüşvət almaqda ittiham edilir. Binəqədi rayon məhkəməsi onun nüfuzunun, bəlli yaşayış yerinin olmasını və digər əsasları nəzərə alaraq haqqında ev dustatlığı qəti imkan tədbiri seçib. Qusarda tapdığı silahı satmaqda şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunan şəxs saxlanılıb. Rayon polis şöbəsinin əməkdaşları onun üzərindən bir ədəd Kalaşnikov markalı avtomat, həmin silaha məxsus patron darağı və 30 ədəd güllə aşkar edərək götürüblər. Digər əməliyyat axtarış tədbirləri zamanı isə Xaçmaz rayon sakini saxlanılıb. O, ayrı-ayrı vaxtlarda kiraya qaldığı evdən və işlədiyi obyektdən soyuducu, televizor və pul oğramaqda zərər çəkmişlərə ümumilikdə 1500 manatdan artıq ziyan vurmaqda şübhəli bilinir. Faktlar bağlı cinayət işi başlanılıb. Sıradakı süjetdə Bakının gözdən könüldən uzaq bir küçəsindən danışacağıq. Yolsuzluq sakinləri çətin vəziyyətdə qoyub. Ərazidə nə maşınla getmək, nə də piyada gəzmək mümkündür. Çarəsiz qalan sakinlər öz hesablarına müəyyən təmir işləri aparsalar da bu problemi həll etməyib. Ətraflı Səbinə Şükürova danışacaq. Bura Sabunçu rayonunun böyük küçələrindən biridir. Yefim Saratov küçəsi. Sakinlərin sözlərinə görə burada olan palçıq bəzən günlərlə, hətta həftələrlə qurumur. Onlarla ailənin yaşadığı küçə axırıncı dəfə nə vaxt təmir olunub, heç sakinlər də xatırlamır. Onların sözlərinə görə yolları kələ kötür, çala çuxur olan küçənin adı lövhədə Yefim Saratov göstərilsə də, əslində Əzim Əzimzadənin adını daşıyır. Yəni, baxımsız qalan bu yolla maraqlanan yoxdur deyirlər. Adam utanır belə yollardan. Özümün maşınım var, peradok yığmaqdan üzə yorulmuşam. Nə qədər peradoka pul verilməz. Toyuna, evinə qonaq gəlir, yas yerinə də adam da tanır. Gəl. Taksi çağırırsan, taksi deyir, hara gəlirsən, əzimdən deyir, gəlmirəm, məni deyir, ət qaz eləyir. Belə şey olmaz axı, axırın, gör neçə var. İki dənə şəhidimiz var. İkisi də Gədəbəylidir. İcra hakimiyyəti o vaxt söz verdi ki, çəkəcəm, sonra çəkəcəm. Deyir ki, Gədəbəylidir, Gədəbəylidir, şeydə, gəlsin, o çəksin. Hər ay gedirik, müraciət edirik, heç kim demir ki, bu yol düzəlsin. Ancaq qazda su pulu var, suda var, naloqda var, torpaqda var. Yol çəkiləndə bizə heç bir yerdən imkan, köməkdarlıq eləmirlər ki, bu yol çəkilə. İndi nəyə görə onun dərdində biz bilmirik. Məktub yazmışıq, ərzə yazmışıq, 100 nəfər qol çəkib. Biz 5-ci günü icraya getməliyik. İcra bizə indi görək nə yol göstərir? Öz qüvvəmizlə dəmir qırıntılarından gətirib ev başlayıb.
başı 50 manat, 100 manat yığılıb bu yolu düzeltilmişdik. Üstündən bir 10 il keçmiş olar. Sakinler sözün əsl mənasında yollara düşüblər. Çünki buradan piyada keçmək belə asan deyil. Çətinlik çəkənsə əsasən hər gün bu yolla dərsə gedib gələn məktəblilərdir. Yani buradan yani getmək olmur da məktəbə. Yağış oldu, hələ quruluqdur. Yani ayaqqabının ucu 20 dəfə yerə dəydi. Yani gündə biz niyə ayaqqabı almalıyıq? Evdə şey paltarı gündə 20 dəfə yuyur üçün əlləri təmiz olsun. Səhər tezə məktəbə gedə bilmirəm. Bura yağış yağanda sel, palçıq hamısı bir-birinə qarışır. Belə adi maşın belə buradan keçənmir. Məhrəmiz pis gündədir. Gedib gələ bilmirik məktəbə. Məktəbə gedib gələndə ayaqqabımız pis gündə olur. Sinifə girməyə utanmırıq. Valideynlərim, qonşular hamı belə pullar yığdılar, atışlar yığdılar. Amma məhlə düzəlmir də. Elə bil ki, su palçıq nəyi var da, yəni nə məktəbə gedə bilirik səhər tezənə, nə çölə qapıya çıxa bilirik. Gündə gərək biz məcburuq ki, elə qaqaş dediyi kimi ayaqqabı alaq, gündə bir paltar geyinə. Valideynlərimiz də yazıq da, yəni gündə bir paltar yumalı deyil ki, valideynlərimiz. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, sözü gedən yol qəsəbə daxili olduğundan onun təmiri ilə bağlı sualları yerli icra hakimiyyəti cavablandırmalıdır. Sözü gedən ərazi yolun nə vaxt çəkiləcəyini öyrənmək üçün üst tutduq Sabunçu rayon icra hakimiyyətinə. Qurumdan müsahibə vermək istəyən məsələlərdə şifahi olaraq bildirdilər ki, artıq bu məsələ ilə bağlı bir neçə aidiyyəti quruma müraciət ünvanlanıb. Yəni küçənin adı dövlət investisiya proqramına salınandan maliyyə ayrılandan sonra əsaslı təmir olunacaq. Qaldı ki, qurumun əməkdaşlarının yolu Gədəbəy rayon icra hakimiyyəti gəlib çəksin deməsinə icra hakimiyyətindən bunu inkar etdilər. Səbinə Şükürova, Zamin Səfquliyev, İTV Xəbər. Və sonda, o fərqli, hətta ekstremal vəziyyətlərdə konsert verir. İsveçrəli musiqiçi Alen Roş bəstələrində təbiət səslərindən ilhamlanır. Növbəti hədəfi isə 182 gün müddətində səmada konsertlər verməkdir. Raya Ramazanovanın sujetində. Münhendə səmada qeyri-adi fortepiano konserti. Yerdən təxminən 10 metr hündürlükdə şaqülü olaraq tikinti kranının asılı vəziyyətdə alətin arxasında oturan, daha doğrusu asılı vəziyyətdə qalan İsveçrəli musiqiçi Alen Roş öz bəstələri ilə möhtəşəm performans sərgiləyib. İfa etdiyi musiqi qış gün dönümü adlanır. Eşitdiyi müxtəlif təbiət səslərindən və açıq havada bəzən çox külək, şaxtalı və yağışlı ekstremal hava şəraitindən öyrəndiklərimdən asılı olaraq hər gün bəstəmi biraz da dəyişirəm. Bütün bu sadaladıqlarım mənə bəstələrimi yeniləyərək daha da təkmilləşdirməyimə səbəb olur. İsveçrəli musiqiçinin xeyli pərəstişkarları da var. Sevdikləri onun bəstələrini dinləmək üçün qulaqlıqlardan istifadə edirlər. Ötən həftə də buradaydım və deyə bilərəm ki, musiqiçinin hər çıxışı fərqliliyi ilə seçilir. Bu fərqlər xüsusən onu ilhamlandıran təbiətin səsləri ilə bağlıdır. Səmadakı performansı çox bəyəndim və düşünürəm ki, musiqiçinin ifasını canlı dinləmək üçün mütləq yenidən gələcəm. Musiqiçinin belə şəraitdə, xüsusən də küləkli havada möhtəşəm performans sərgiləməsi inanılmazdır. Buradakı atmosfer isə sadəcə fantastikdir. Bu, Alen Roş'un ilk belə çıxışı deyil. 2013-cü ildən Avropada bir-birindən fərqli performans nümayiş etdirən musiqiçi 182 gün ərzində səmada gündəlik olaraq konsert verməyi hədəfləyir. Belə, bu saata çatmaq istədiklərimiz bu qədər. ETV Xəbərin saat 20 buraxışında yenə görüşəcək. Hələlik.